Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə birazdan sizləri tanış edəcəm. Mənzil gördüyünüz bu binada yerləşir. İzləyicilərimiz, mənzilin daxilində bura mənzilin giriş qapısıdır. Girişdə belə bir şkaf yığılıb. Mənzilimiz axırıncı mərtəbədə yerləşir. 54 kvadrat metrdir. Qiymət 65 min manat. Mənzildə tamamlanma işləri gedir. Bura yataq otağıdır. Mənzildə tamamlanma işləri gedir. Sanitar qovşaq bir yerdədir. Bura mənzilin zal hissəsidir. Mənzilimizin qiyməti 65 min manat təşkil edir. Masazırın girişinə yaxın. Bura mənzilin mətbəxi. Mətbəx olan yerlər isti döşəmədir. Qarşıda açıq eyvanımız da var. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.